Assalamu alaikum əziz dostlar. Zaqatalamızın Muxaq kəndində dostlar. Düz trasın kənarında Bakı Bakı Zaqatala Bakı Balakən trasının düz yolun yanında belə bir gözəl obyekt satışa çıxır. Dostlar bax. Deməli iki tərəfi yoldur. Biri üzü yuxarı bizim gözəl muxağımıza qalxan yoldur belə yuxarı. Beləsinə Zaqatalaya. Dostlar, beləsinə isə Bakı yoludur. Ətrafında da bazalar var, satış bazalar var. Burada. Burada satış bazalar var. Dostlar, gəlin burada astanovkası. Gəlin bu gözəl obyektlə siz tanış edeyim. Önündə bağ salınıb gözəl. 10-15 ilin nə bilim ağacları. Belə gözəl bağ salınıb. Deməli dostlar, qəşəng restoran eləmək istəyənlərə, kafe, restoran, nə bilim, ürəyin nə istəyirsə, baxın dostlar, çox belə məsləhətli yerdir. Düz asfaltın kənarı. Asfaltdan 5 metrədə. Dostlar, girəcəkdə belə böyük bir dənə mənzərəli, baxın dostlar, pəncərələri. Gidir yaxına. Bu həyəti. Qəşəng həyəti, dostlar. Deməli, dostlar, bax. Böyük bir dənə zal. Geniş bir dənə böyük zal. Patologları düzəlib. Tavanları, asma tavanları olunub. Bura düzəlib. Baxın dostlar, deməli ad günləri, balaca toy banketləri, zaldır. Dostlar, burada da bir dənə normalin zal. Qəşəng. Baxın dostlar, buranın tavanı vurulmayıb, amma beton istiaşqası olmaq. Deməli dostlar, yəqin ki, burada restoran inşallah niyyəti olub eləyənlər, burada yeməyi bura verməkdən ötə yer də qoyulub. İşıqları çəkilib. İşıqları polunu çəkib. Kanalizasiya sistemi çəkilib. Dostlar, kanalizasiya sistemi var. Patologlar vurulub. Yerə istiaşqa olunub. Dostlar, kəmər deyirlər də. Rigerlər, kəmər hamı tökülüb. Çox möhkəm tikilib. Dostlar, xərc qoyulub bura. Və dostlar, burada aşağısında ən birinci belə yeri lazım olası sanitar qovşağı. İki otaqlı sanitar qovşağı dostlar. Belə bir dənə qəşəng sanitar qovşağı tikilib. Burada da kabinetlərdir, bax dostlar. Burada da kabinetlərdir. Lambiri vurulub dostlar. Hamı geniş kabinetlərdir dostlar. Baxın, maşallah, maşallah. Baxın, deməli 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə kabineti var. Patologlar, istiaşqası olunur. Divar çox qalın vəziyyətdə tikilib dostlar. Baxın, bu otaq birə böyük otaqdır. Deməli, işıqları çəkilib. Hər şey hazırdır. Bir dənə bura qapı pəncərəsidir, malyarıdır. Bəli dostlar. Bax, burada da belə baseniyası var. Baseniyasını qəşəng kafelləyib. Burada da baseniyadır. Üstü də qəşəng dəmirdən dostlar. Kanalizasiya sistemləri hamı çəkilib. Yaxşı da geniş həyəti var dostlar. Bax. Düz asfaltın kənarı. Baxın. Maşınlar daşınır. Baxın, baxın. Düz asfaltın kənarı. Qəşəng bir dənə bağı. Gələcəkdə stollar qoyub oturası. Qəşəng bir dənə bağı. Dostlar, bilirsiniz də. Otursan dostlar, burada dağ mənzərəsi. Baxın. Buradan çay stolda oturub dağ mənzərəsinə baxın dostlar. Panorama. Baxın. Dağ mənzərəsi. Qəşəng bağı. Stol qoyub çay içməkdən ötə. Sabah üçün burada bisetkalar, kabinetlərdir. Burada da eləmək olar.
Ümmet dostlar, kendimizindir de buranın. Ümmet her şey yeri yerindedir inşallah. Dostlar, bunu maraklanmak isteyenler inşallah. Kim ki maraklanmak istiyor kıymetini. Ümmet'e kıymetini indi yekun diyeceğim. Dostlar, 170 bin manata değilir. 170 bin manata değilir. Ama inşallah aşağı yeri var. Yani bu tökülen xərclərə görə, dostlar, kupçası var. Bütün sənədi, sünədi yerindədir. Hər şey yerindədir, dostlar. Kupçası da var. İnşallah maraqlanmaq istəyənlər, əlaqə nömrəsi qoyacağım orada. Əlaqə saxlasınlar, mənim özümün nömrəsidir. Mən bu adamla sizi calaşdıracağım. Bu adamın özü Rusiyada yaşayır. Baxın dostlar, bu bizim kəndimizə gedən asfalt yoldur. O astanovkadır, bu trasdır. Burada da bazadır. Və irəlidə də bir baza var. İnşallah alana da, dostlar, satana da Allah xeyirli eləsin. Kimin nə niyyəti və xeyirli olsun. Amma məsləhət deyirdi. Yol kənarı yerin həm qiyməti var, həm də yəni qiymətinə də dəyər. Dostlar, alana da, satana da xeyirli olsun. Sağ olun.